çərçivədə siz Baku Expo mərkəzində keçirilən 8-ci beynəlxalq kitab sərgisi davam edir. Qeyd edim ki, Üzeyir Hacıbəyli adına təqdimat zonasında hazırda tədqiqatçı alim Muxtar Cəfərlinin Azərbaycan Elm və İrfan Sərdarları kitabının təqdimat mərasimi keçirilir. Təqdimat mərasimində bir sıra ziyalılar, ictimaiyyət nümayəndələri iştirak edirlər. Onu da qeyd edeyim ki, Elm və İrfan Sərdarları kitabı Füzat dərgisində dərc olunan, yazıçının Füzat dərgisində dərc olunan məqalələrinin toplusundan ərsəyə gəlmişdir. Elm və İrfan Sərdarları kitabınızın artıq ikinci dəfədir ki, təqdimatı keçirilir. Bu münasibətlə sizi təbrik edirəm. Bir yazıçı kimi təəssüratlarınız, düşüncələriniz nələrdir? Çox gözəl təəssüratlar yaşayırıq. Çox gözəl maraq var idi kitabı imza gününə. Və əslində bu maraq və bu sevgi təkcə Muxtar Cəfərliyə yox, həm də bu kitabda olan böyüklərə idi. Ona görə də həm qürur hissi ilə, həm də sevinc hissi ilə imza mərasimin başa vurduq. Oxuculardan necə geri dönüşlər alırsınız kitabınızla bağlı? Çox gözəl geri dönüşlər. Zaten təqdimat mərasimində də gördüyünüz kimi xeyli insan iştirak edirdi. Və əslində bizim böyüklüyümüz də, millət olaraq böyüklüyümüz də öz böyüklərimizə dönməklədir. Biz milli hafizəmiz o böyüklərimizi tanımaqla, tanıtdırmaqla zənginləşəcək. Bir millət özün tanıyarsa, digərlərini də tanıtdıra bilər. Və bizim də işimiz o idi ki, öz böyüklərimizi az da olsa tanıyıb, tanıtdırmağa səy göstərək. Bundan sonra hansı yazılarla, hansı kitablarla oxucularınızın görüşünə gəlməyi düşünürsünüz? Bu silsiləni davam elətdirmək fikrimiz var və Azərbaycanın böyükləri, Elm və İrfan Sərdarları təkcə bu insanlarla kifayətlənmir və daha da başqa Azərbaycan alimlərini araşdırıb, onların həyatlarından bağlı silsilə davam etdirməyi düşünürük. Araşdırmalarınızda sizə uğurlar arzu edirəm, bir daha təbrik edirəm. Mən sizə təşəkkür edirəm ki, dəyər verib bu təqdimata gəldiniz. Hesab edirəm ki, bugünkü təqdimat 30 böyük Azərbaycanlı alimin, yəni könlündə Kəbəni daşıyan qiblə insanları haqqında məlumat verdi. Bu məlumat o qədər cazibəli, o qədər ağır, o qədər dərin oldu ki, onu dinləyən insanların dünyasında hərəsinin könlündə bir işıq yandı. İnanıram ki, o yanan işıq əbədi olaraq sönməyəcək. Gəlin işıqlarımızın sayını artıraq, qoy işıq işığa qarışsın. Son zamanlar belə ifadələr çox işlidir ki, kitab oxuyan yoxdur, kitaba maraq yoxdur. İnanın, bu təqdimat göstərdi və sübut elədi ki, həqiqətən gözəl kitaba həm maraq var, həm gözəl təqdimata gözəl maraq var. Gördüyünüz bu oxucu kitləsi hamısı Muxtar Cəfərlinin Elm və İrfan Sərdarı kitabının ətrafına toplaşıblar. Və burada mən Seyid Yəhiyyə Bakuvini haqqında gördüm. Bakıdan dünyaya saçılan işıq başlığı altında və mənim yadıma bir kiçik bir şeirim düşdü. Ovum ovum ovulub bircə çimdik toz olmuşam. Gülüm gəl xəlvətində gizlətməli. Vətən bütövlənəndə qatarsan araz suyla. O şeir Məsid Yəhiyyə Bakuvinin təsiri altında yazılmış bir şeirdi. Çox xoşbəxt hiss elədim bu təqdimatda özümü. Müəllifə bol uğurlar arzulayıram.